Səyahət edərkən, xüsusən də xarici ölkələrə səfər zamanı sərnişinlər daha çox təyyarə, avtobus və qatarlardan istifadə edirlər. Azərbaycan liman ölkəsi olmasına baxmayaraq, dəniz nəqliyyatından istifadə elə də kütləvi deyildi. Lakin son dövrlərdə bu sahədə görülən işlər su nəqliyyat vasitələrinin xidmət səviyyəsini artırdı. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının mətbuat katibi Vəfa Səfərli Abdullazadə deyir ki, sərnişinlərin sayında da artım qeydə alınır. 2018-ci il Bakı Beynəlxalq Dəniz Ticarət Limanı üçün xüsusilə uğurlu bir il olmuşdu. 2018-ci ildə Bakı Limanının xidmətlərindən istifadə edən sərnişinlərin sayı rekord həddə çatmışdı. Bildiyiniz kimi biz 2018-ci ilin dekabr ayının əvvəlində Bakı Limanının xidmətlərindən istifadə edən 45.000-ci sərnişini qarşıladıq və bu rəqəm dekabr ayının sonuna qədər 47.736-ya qədər yüksəldi. Bu isə 2017-ci illə müqayisədə 44% artıb deməkdir. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı vasitəsilə bir çox şəhərlərə səfər etmək mümkündür. Bunlar əsasən Xəzər dənizi vasitəsilə sərhəd olduğumuz Türkmənistan və Qazaxıstanın bəzi liman şəhərləridir. Qurum rəsmisi xidmət səviyyəsinin daha da artırılması məqsədi ilə görülən işlərdən də danışdı. Yeni Bakı limanında, Ələtdə yerləşən limanda yeni sərnişin terminalının tikintisi ilə bağlı cənab prezident sərəncam imzalamışdı və bu sərnişin terminalının tikintisi başa çatdıqdan sonra onun illik sərnişin qəbul etmə potensialı 150 min nəfərə qədər olacaqdır. Hal-hazırda Bakı limanı sərnişinlərə göstərilən xidməti avtomatlaşdırmaq, xidməti daha effektiv etmək üçün yeni bir tətbiqin üzərində işləyir. Bu mobil tətbiq vasitəsilə sərnişinlər heç bir sıra gözləmədən, istədikləri istiqamət üzrə öz biletlərini onlayn şəkildə əldə edə biləcəklər. Bu isə sərnişinlərin rahatlığı ilə yanaşı, bilet satışını da sürətləndirəcək.